Tovuzun Əlbəyli kənddə Ermənistanla həmsərhəd olduğundan burda atəşkəs mütmədə olaraq pozulur. Kənd sakinləri son 3 gündə isə atəş səslərinin səngimədiyini bildirib. Ermənlər kənddə atəş altında saxladıqlarından kənd cəmiyyəti əkin sahələrinə çıxa bilmir. Gündüzlər ilə yerimizə kir. Gündüzlər ilə daldıqlarında hərənə. Ya açma 2 saat davam elədi. Hələ hər hər dəsa elə bir sutka elə birinci dəfə bir sutka kimi getdi. Sonra ikinci gün Günü axşam başladılar, gecənin yarısına kimi yenə atışma oldu. Sonra da cəhəmat vayəni zə töküldü, bizinkilər də cavab atəşi attdına. Axamaq qeyr məcündü. Yəni çörpə uşaqlarımız var, qadın xeyallarımız var. Ermən də atır. Yollarımız da çubsad, hər yer görüşür bu tonu. Üstündə trollar. Şifrələrimizdə tam samsıq qırıqdı. Yağış şağır evimizə tökülür. Evinə ciddi zərər dəyən Nayibə Nəsirovun sözlərinə görə aprelin 29-u gecə saat 12-ə əşlemisdən səhər saat 4 radələrinə kimi atəş səsləri sängməyib bilməyib. 30-u səhər qorxu çərçivəsində ayılan ailə evlərinin dam örtüyündən, qüllələrdən dəlik-deşik olduğunu, pəncərələrin şüşələrinin sındığını görüb. Ə, qapımızı dağıtdıq, pəncərəmimizi dağıtdıq. Bizi pis günə qoydu. Bu gecədə dar körpə uşaqların anasını yedəyindən tutdu ki, hamsa yox, yox biz getməliyik, hərəsə getməliyik. Onlar da yazıqlar nə yənsin dedi biz mən də dedim abala ölsək də bu kənddə ölməliyik çünki hələ bu kənddən bir qarışnə torpaq verilmiyib nə qaşqını olmub kənd qəhrabandır hamı deyir öz torpağımızı ölücüyümüzək də qaçıb orda burada kiminsə yedəyində ölməyəcük Tovuz rayon icra hakiməti başçısının Əlbəyli kənd inzivati ərazi üzrə icra nümayəndəsi Valeh Rəzayev bildirib ki, aprelin 27-sindən atılan atəş nəticəsində kəndin elektrik paylayıcısı sıradan çıxıb. İcra nümayəndəsi ondu da vurğuladı ki, ermənilər işıq gələn tərəfə atəş açdığından son günlər kəndin işıqları da söndürülür. Çox şükür olsun ki tələfat olmadı. İndi çoxlu sayda görürsünüz ki evlərimizdən kırışalar, dəhlizlər, baynalar dağılıb. Hə o da bizim milli ordunun səhli nəticəsində onlara layiqli cavabını verdilər. Hətta səhərə yaxın saat 4 olardı, atışma dayandı. İndi cəmahatdır. Keçələr işləyir həyətdə. Günüz orduda işləmək çox doğrudan da təhlükəlidir. Atışma gecə saatlarına təsadüf etdiyi ilə kənd sakinləri arasında öləm və xəsarət olan olmayıb. Hazırda ərazidə nisbi sakitlik hökm sürür. Şəfiqə Fazil Samir Qarayev TTV Tovuz